Dərman vasitələri haqqında Azərbaycan Respublikasının qanununun 14.1.1-ci maddəsinə əsasən bioloji aktiv qida məhsullarının reseptə yazılması qadağan olunub. Həmçinin həmin qanunun 14.1.3-cü maddəsinə əsasən bioloji aktiv qida məhsullarının üzərində və istifadə təlimatlarında MTN nişanı adının yazıldığı hər yerdə MTN nişanı adının altında onunla eyni ölçüdə və şriftdə olan ağ fonda qara rəngli aydın seçilən qalın və böyük hərflərlə silinməsi mümkün olmayan tərzdə çap olunmuş dərman vasitəsi deyildir sözlərinin yazılması məcburi xarakter daşıyır. Reseptlərdə bioloji aktiv qida məhsullarının yazılmasının qarşısının alınması üçün analitik ekspertiza mərkəzinin səlahiyyətləri çərçivəsində maarifləndirici, preventiv və qanunvericilikdə müəyyən olunmuş inzibati tədbirlərin görülməsi nəzərdə tutulur.